Gün sona çatır. Günün ən qaynar başlıqları, bölgənin və ölkənin gündəmi, ən son yeniliklər, mütəxəssislərin şərhləri ilə hadisələrə bizimlə yaxın olun. Nicat Quliyevin təqdimatında. Salam, hörmətli tamaşaçılar, aktual ekranı izləyirsiniz. Ötən gün ölkəmiz böyük bir ictimai-siyasi prosesin içərisindən keçdi. Qeyd edə bilərik ki, Azərbaycan xalqı öz vəkillərini, deputatlarını seçirdi və bu mərhələdə elə Naxçıvanda da Ali Məclisə seçkilər keçirilirdi. Artıq ilkin nəticələr deyə bilərik ki, bəllidir, liderlər bəllidir və mövzu ilə bağlı müzakirəmizi studiyamızın qonağı ilə aparacaq. Qonağımız isə Yeni Azərbaycan Partiyasının, Naxçıvan Muxtar Respublikası Təşkilatının Gənclər Birliyinin sədri Arzu Qasımovdur. Arzu müəllim, xoş gördük efrimizdə. Xoş gördük, Nicat müəllim. Arzu müəllim, ilkin olaraq qeyd edə bilərik ki, artıq ilkin nəticələr bəllidir və hakim Yeni Azərbaycan Partiyasının namizədləri demək olar ki, ön sıralarda yer tutur. İstərdim elə seçki hazırlıq prosesini və seçki prosesini bir qiymətləndirək. İlk öncə onu qeyd edeyim ki, 7-ci çağırış Azərbaycan Respublikası Milli Məclisinə seçkilərin keçirilməsi xüsusi bir gün kimi Azərbaycan tarixinin belə deyək, həyatına düşmüş oldu. Çünki ilk dəfə olaraq sentyabrın 1-də seçkilər ölkəmizin bütün suveren ərazilərində təşkil olundu. Bu da milli dövlətçilik tariximizdə müstəsna əhəmiyyət kəsb edən ictimai-siyasi hadisə kimi qiymətləndirilə bilər. Məlumdur ki, Mərkəzi Seçki Komissiyası Milli Məclisə seçkilərin keçirilməsi ilə əlaqədar tədbirlər planı təsdiq etmişdi və həmin tədbirlər planına uyğun olaraq seçki qabağı hazırlıq prosesi həyata keçirilirdi. Demək olar ki, bu seçki qabağı hazırlıq prosesi çox uğurlu şəkildə həyata keçirilmişdi. Seçki məntəqələrinin öncədən təşkil olunması, onların formalaşdırılması, komissiya üzvlərinin marifləndirilməsi, seçici siyahlarının dəqiqləşdirilməsi və digər zəruri işlər öncədən demək olar ki, planlı şəkildə həyata keçirilmişdi. Bundan başqa seçki qabağı təşviqatın aparılması istiqamətində də mühüm addımlar atılmışdı. Seçki ilə bağlı Mərkəzi Seçki Komissiyası tərəfindən müşahidəçilər, eləcə də namizədlər və polislər üçün yaddaş kitabçaları hazırlanıb təqdim olunmuşdu. Seçki müddətində, prosesi müddətində yaşlılar, eləcə də fiziki məhdudiyyətli şəxslər də unudulmamışdı. Onlar üçün rahat səs vermə həyata keçirmək üçün işlər öncədən planlaşdırılmışdı. Daşına bilən qutular hazırlanmışdı, bəli, bunlarla bağlı. Demək olar ki, seçkiyə qədər bütün proses uğurlu şəkildə həyata keçirildi. Seçki günü də seçki prosesi seçicilərin fəallığı ilə və sakit bir atmosferdə baş tutdu. Seçicilər onlar üçün yaradılmış şəraitdən səmərəli şəkildə istifadə edərək azad, sərbəst şəkildə öz konstitusion hüquqlarını seçki məntəqələrinə gedərək həyata keçirdilər. Bir sözlə, bütün məsələlər seçki məcəlləsində nəzərdə tutulduğu şəkildə azad, demokratik seçkilərin keçirilməsi üçün mütəşəkkil şəkildə planlanmışdı və həyata da keçirildi. Düzdür, planlamadan kənarlar mütləq olur ki, müxtəlif tədbirlərdə, amma seçki prosesi elə bir tədbirdir ki, burada mütləq ki, konstitusion qaydada hər şey həyata keçirilməlidir, qaydalar əsasında, qanun əsasında proses baş verməlidir və nəzərə almaq lazımdır ki, seçicilərin əsas hissəsində çəki baxımından gənclər üstünlük təşkil edirdi. İstərdim elə bu məsələyə bir toxunaq, gənclərin seçkidə aktivliyi ilə bağlı məsələlərə. Bəli, biz statistikaya nəzər salsaq, əvvəlki illərə baxdığımızda son illərdə gənclərin siyasi məsələlərdə iştirakçılığı, eləcə də təşkilatçılığı artan dinamika ilə müşahidə olunur. Bizim son illərdə bilirsiniz ki, Ali Məclisə, Milli Məclisə seçkilərdə gənc namizədlərin biz fəallığını gördük. Eləcə də seçki qabağı proseslərdə gənclərin könüllərin marifləndirmə kampaniyalarına necə həvəslə qoşulduğunu, bundan başqa komissiyaların işində biz gənclərə rast gəlirdik. Seçki günü gənclərin necə aktiv olduğunu hər kəs, yəni beynəlxalq yerli müşahidəçilərdə müşahidə edə bildilər.
Artıq bizim ölkəmizdə demək olar ki, seçicinin mahiyyətini başa düşən, seçib-seçilmək hüququnu anlayan bir gənc nəsil yetişibdir. Bu da çox əhəmiyyətlidir düşünürəm, çünki hər bir ölkədə cəmiyyətin aparıcı qüvvəsi gənclər hesab olunur və bizim aparıcı qüvvəmiz olan gənclər də bunu dərk edirlər və hər zaman cəmiyyətimizin, ölkəmizin ictimai-siyasi məsələlərində ön sırada durmağı bacarırlar. Elə bu taleyüklü məsələdə də düşünürəm ki, gənclərimiz ön sırada durdular və önəmli, ölkə üçün önəmli məsələnin öz həllini tapmasında öz layiqli töhfələrini vermiş oldular. Arzu bəyəm, xüsusilə qeyd etmək lazımdır ki, gənclik böyük bir qüvvədir və onun idarə olunması da elə böyük bir güc tələb eləyir. Təbii ki, biz seçilən namizədlər arasında ilkin nəticələr artıq bizə bəllidir və bu ilkin nəticələrdə görə bilirik. Gənc qadrlar da çoxdur. Sizcə bundan sonraki proses necə baş verəcək? Düşünürəm ki, qeyd etdiyim kimi, gənclər hər zaman o hərəkət verici qüvvə olduğuna görə bu prosesdə də gənclər öz layiqli yerlərini alacaqlar. Çünki onların biz seçki qabağı prosesdə də, təşviqat mərhələsində də necə aktiv rol aldıqlarını görə bildik. Düşünürük ki, hər zaman bizim ölkəmizdə gənclərə xüsusə diqqət qayğı olubdur, onlar öncərgələrə çəkilibdir. Siyasi məsələlərdə də hər zaman fəal olan gənclərimiz öz layiqli yerlərini tuta biləcəklər. Xüsusilə qeyd etmək lazımdır ki, prosesi izləyənlər yerli müşahidəçilərlə yanaşı, beynəlxalq müşahidəçilər də var idi və elə həmin müşahidəçilərdən birinin fikrini izləyək, davam eləyəcək. Salam, MDB Parlamentlərarası Assambleyasının Beynəlxalq Müşahidəçilər Missiyasının üzvü olaraq seçkilərin tam qanunvericiliyə uyğun keçirildiyini xüsusilə diqqətə çatdırmaq istəyirəm. Mövqeyimiz Respublikanın daxili işlərinə qarışmamaqdır. Bugün səhər mən həmin bu 12 saylı seçki məntəqəsində oldum və vətəndaşların seçki prosesində fəal iştirakına diqqət çəkmək istəyirəm. Naxçıvan Muxtar Respublikasının başqa rayonlarına da səfər etdim. Heydərabad qəsəbəsini, Culfa, Ordubad rayonlarını ziyarət etmək qismət oldu və qeyd etmək istəyirəm ki, hər yerdə yüksək seçici fəallığı var idi. Seçicilərin hamısına bütün informasiya xidmətləri göstərilirdi. Xüsusi qeydim yoxdur. Hər şey qanuna uyğun idi. İzlədik biz müşahidəsinin fikrini, beynəlxalq müşahidəsinin fikrini. Arzu mənim, sizcə kənardan baxış necədir Azərbaycanda həyata keçirilən seçkilərə? İlk öncə onu qeyd edeyim ki, yerli və beynəlxalq müşahidəçilərin verdiyi müsahibələrdə, açıqlamalarında demək olar ki, negativ bir hala biz rast gəlmədik. Hətta bəzi beynəlxalq müşahidəçilərin ölkəmizdə necə demokratik aşkarlıq şəraitində seçkinin keçirilməsi haqqında müsahibələrinin şahidi oldu. Təbii ki, ölkəyə qarşı bəzən qərəzli münasibətlər də olur. Bəzi qarayaxma kampaniyaları, fake newslar olur. Ancaq düşünürəm ki, bu seçki mərhələsində onların əlinə hər hansı bir bəhanə də keçmədi ki, onu şişirtsinlər, böyütsünlər. Və onu qeyd eləməliyəm ki, bizim ölkəmizdə bilirsiniz ki, uğurlu. Eləcə də seçki məcəlləsinə əsaslanan seçkilər keçirilir. Və bunu düşünürəm ki, seçki mərhələsində iştirak edən yerli, eləcə də beynəlxalq müşahidəçilər elə prosesin içində olaraq yaxından gördülər və heç bir pozuntunun olmadığını şahid oldular. Və biz verilişimizin əvvəlində qeyd eləmişdik ki, Yeni Azərbaycan Partiyası, Hakim Partiyanın namizədləri bir çox məntəqələrdə artıq qalib gəliblər və ilkin nəticələr bunu göstərir. Artıq bir neçə müddətdən sonra deputat mandatı alacaqlar. Bu seçkiləri ümumiyyətlə Yeni Azərbaycan Partiyasının qələbəsi kimi qiymətləndirə bilərikmi? Bəli, Nizat, mən düşünürəm ki, elə belə də olacaq. Çünki Yeni Azərbaycan Partiyası Ulu Öndərin bizə siyasi mirası olan partiyadır və hər zaman yarandığı gündən bugünə qədər zəngin, mənalı, şərəfli bir yol keçibdir. Və bu gündə cənab prezidentin partiyaya sədrlik etməsi, eləcə də ölkəmizdə baş verən bütün hadisələrə, xalqın mənafeyinə hər zaman vaxtlı-vaxtında cavab verən bir partiya olması Yeni Azərbaycan Partiyasının namizədlərinə xalq tərəfindən də etimad göstərilməsinə gətirib çıxarır. Düşünürəm ki, bu seçkilərdə də xalqımız Yeni Azərbaycan Partiyasının namizədlərinə səs verməklə əslində uğurlu gələcəyə, işıqlı savallara səs verdiklərini
başa düşürlər. Və onu qeyd edeyim ki, yəni Azərbaycan partiyası yarandığı gündən qatıldığı bütün seçkilərdə qalib partiya kimi ayrılıbdır. Düşünürük ki, elə exit polun, eləcə də açıqlanan ilkin nəticələrə görə yəni qeyd etməliyik ki, yəni Azərbaycan partiyası bu seçkilərdən də qalib ayrılacaq və qələbələr partiyası olduğunu bir daha əyani şəkildə göstərəcək. Təbii ki, seçki prosesi ağır proses, məsuliyyətli bir proses idi. Bunun idarə olunması da xüsusi önəm kəsb edirdi. Və burada biz bəzi hallarda seçki könüllərini də görürdük. O funksiya nədən ibarət idi burada? Qeyd edeyim ki, seçki könülləri Azərbaycan Respublikası Könüllər Təşkilatları və Mərkəzi Seçki Komissiyasının birgə əməkdaşlığı sayəsində təsis olundu. Seçki könülləri əsas məqsədi iri şəhərlərdə bukletlər paylayaraq gənc seçiciləri maarifləndirmək, eləcə də onların suallarını cavablandırmaqdan ibarət idi. Seçki könülləri qrupunun məqsədi isə gənc seçicilərin seçki hüququ, seçki mədəniyyəti, eləcə də seçkidə aktiv iştirakçılığı göstərən maarifləndirmə kampaniyasının aparılması, gənc seçicilərin maarifləndirilməsi və onların ümumilikdə seçici fəallığının artırılmasından ibarət olmuşdur. Seçki könülləri ölkənin digər iri şəhərlərində olduğu kimi Naxçıvan şəhərində də bu prosesi uğurlu şəkildə həyata keçirdilər. Minlərlə gəncin maariflənməsində, onlara bukletlər paylanmasında fəal şəkildə iştirak etdilər. Xüsusilə bu seçki könülləri qrupunu gənc könüllərdən ibarət təşkil olunmuşdur. Hər zaman ölkəmizdə ictimai siyasi məsələlərdə öncərgədə dayanan Azərbaycan könüllüsü düşünürəm ki, seçki prosesinə də öz tövbəsini vermiş oldu. Biz xüsusilə qeyd eləməliyik ki, seçkinin şəffaf keçirilməsi üçün web kameralar quraşdırılmışdı məntəqələrdə. Bir çox məntəqələrdə artıq vardı bu və şəffaflığın təmin olunması xüsusi önəmli bir məsələ idi. Burada istər vətəndaş üçün, istər namizədlər üçün və hər kəs arxain belə deyə, olmalıdır ki, proses düzgün aparılır. Bu istiqaməti necə qiymətləndirirsiniz? İlk öncə onu qeyd edim ki, bizim ölkəmizdə bütün proseslər seçkinin şəffaf, ədalətli, demokratik şəkildə keçirilməsinə hesablanıbdır. Namizədlərin irəli sürülməsi, onların təbliğat, təşviqat kampaniyasının aparılması və digər iri miqyaslı seçki ilə bağlı bütün proseslər seçki qanunvericiliyinə uyğun tənzimlənir və bütün bunlarla yanaşı seçkilərin daha ədalətli, şəffaf olması üçün bəli, web kameralardan da siz dediyiniz kimi istifadə olunur. Bu, hətta bəzi qərb ölkələrində belə bu təcrübədən demək olar ki, istifadə olunmur. Bu da seçkinin bir daha şəffaf olmasının göstəricisidir və düşünürəm ki, Azərbaycanda keçirilən seçkilər hətta beynəlxalq müstəvidə də qəbul olunur. Hətta bizim cənab prezidentin də qeyd elədiyi kimi seçkilərimiz bəzi ölkələr üçün nümunə rolunu da oynaya bilər. Və elə bununla bağlı bizim Qarabağa izam olunmuş müxbirimiz vardı. Orada xarici müşahidəçilərdən müsahibə götürmüşdü. Həmin müsahibəni təqdim eləyək, davam eləyəcəyik. Azərbaycanın Birləşmiş Krallığında olan səfiri tərəfindən dəvət olunmuşam və burada müşahidə aparıram. Şuşada olmuşam və hal-hazırda Füzulidəyəm. Seçki məntəqələrini müşahidə edirəm. Səs verənlər seçki məntəqələrinə gəlirlər və onlar öz namizədlərini seçməkdə azaddırlar. Müşahidə etdim ki, səs vermə sistemi eyni Birləşmiş Krallıqdakı kimidir. Səs verən vətəndaş seçki məntəqəsinə daxil olur və öz şəxsiyyət vəsiqəsini qeydiyyata təqdim edir. Daha sonra səs vermə otağına daxil olur, xüsusi kağız üzrə qeyd olunmuş namizədlərdən birini seçdikdən sonra seçki qutusuna daxil edir. Mən Birləşmiş Krallıqda politika ilə artıq 30 ildir məşğulam və bu sistemi yaxşı bilirəm. Azərbaycan xalqına uğurlar arzu edirəm və inanıram ki, Azərbaycan xalqı öz namizədlərini seçəcəklər. Biz izlədik beynəlxalq müşahidəsinin fikirlərini. O da qeyd edir ki, bəs 30 ilə yaxındır ki, artıq onun siyasi belə deyək, təcrübəsi vardı və Birləşmiş Krallıqdan gəlmişdi və proses İngiltərədə necə aparılırsa, Birləşmiş Krallıqda necə aparılırsa, Azərbaycanda o cür aparılır. Bu bizim üçün qürur verici bir vəziyyətdir ki, biz elit ölkələrlə seçkini eyni şəkildə apara bilirik. Bu xüsusi önəmlidir. İnsanların ən ali hüququ olan seçki hüququ belə deyək, ən yaxşı şəkildə aparılmalıdır, ən yaxşı şəkildə olmalıdır. Mən seçki prosesini işıqlandırmaq üçün elə ötən gün Şəri rayonuna izam olunmuşdum. Arzu müəllim,
Orada mən xüsusilə diqqətimi çəkirdi. Gənclər və yaşlılar, belə deyək, ahıl yaşlı olan insanlar belə o seçki məntəqələrinə gəldilər, orada səs hüququndan istifadə elədilər. Bəli, siz qeyd elədiyiniz kimi, burada yaşlıların da fəallığı gözə çarpırdı. Düzdür, biz bayaq gənclərin aktivliyindən geniş danışdıq. Ancaq bəli, sizin qeyd elədiyiniz kimi, bizim ahıl vətəndaşlarımız da seçki məntəqələrinə birbaşa gəldilər, səs vermədə iştirak etdilər. Hətta gənclərə tövsiyə verənlər də biz orada şahid olduq. Hətta seçkiyə gələ bilməyənlərsə öncədən seçki məntəqələrinə müraciət etmişdilər ki, onların səs vermə hüquqları yaşadıqları mənzildə təmin olunsun və biz bunun da şahidi olduq ki, həmin seçicilərin səs vermə hüququ təmin olundu. Ya, bu sevindiricidir ki, həm gənc nəslin, həm yaşlı nəslin seçkilərdə iştirak etməyə marağı var. Düşünürük ki, bu ənənə bundan sonra da davam edəcək. Bəli, bu bizim ali hüququmuzdur. Vətəndaş olaraq bizə verilmiş ən ali hüquqlardan biridir ki, seçki hüququndan istifadə eləmək. Arzu məhəm, artıq bir yeni dönəm başlayır. Yeni parlamentarilər seçildi, yeni vəkillərimiz artıq növbəti 5 il ərzində fəaliyyət göstərəcəklər. Və sizcə, bizim yeni vizyonumuz bəllidirmi? Belə deyək, region üçün, dünya üçün. Bilirsiniz ki, bizim partiyamız yeni hədəflərlə seçkiyə qatılmışdı və düşünürük ki, çoxluğun Yeni Azərbaycan Partiyasının təmsil olunduğu Milli Məclisimiz bundan sonra daha da inkişaf eləyəcək, parlamentlər arası münasibətlər daha da güclənən xəttlə inkişaf eləyəcək, eləcə də beynəlxalq arenada öz sözünü deyən Milli Məclisimiz olacaq. Təbii ki, biz bundan öncə də Milli Məclisin fəallığının şahidi idik, amma düşünürük ki, bundan sonra Milli Məclis ictimai-siyasi məsələlərdə daha dolğun, daha xalqın mənafeyini müdafiə edən bir məclis kimi gündəmə gələcək. Və xüsusilə vurgulamaq lazımdır ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin lider, hal-hazırki vəziyyətdə lider namizədləri demək olar ki, tamamilə yenilənibdir. Belə desək, tamamilə yeni bir kadro gündəmə gəlir. Bəs Ali Məclisin bundan sonraki fəaliyyəti sizcə necə qiymətləndiriləcək, proses necə davam edəcək? Düşünürəm ki, yeni və hədəfləri olan insanlar seçilir. Yəni, artıq ilkin nəticələrdən bəllidir ki, tamamilə siz qeyd etdiyiniz kimi fərqli insanlar seçilməyə namizəddir. Düşünürəm ki, onların hamısı həvəslidir və onların seçki kampaniyaları ilə də biz tanış olmuşduq ki, yenilikçi və xalqın mənafeyinə xidmət edən kampaniyalardır, təşviqat məsələləridir. Düşünürük ki, Ali Məclisdə bəli, günün tələblərinə cavab verən bir parlamentə çevriləcək və Azərbaycan dövlətinin, dövlətçiliyinin daha da möhkəmləndirilməsi istiqamətində öz xidmətlərini əsirgəməyəcəklər. Çox sağ olun, Arzu müəllim. Mən təşəkkürümü bildirirəm. Vaxtlardır, suallarımızı cavablandırırız. Təşəkkür edirəm. Sağ olun. Sonda qeyd etmək lazımdır ki, artıq ilkin nəticələrə görə yeni parlamentarilər bəllidir, yeni millət vəkillərimiz artıq bəllidir və mən bütün millət vəkillərimizi təbrik edirəm. Vətənə, millətə, dövlətimizə xeyirli olsun. Hər zaman xalqın, dövlətin belə deyək, dəyərlərini öndə tutsunlar. Bir daha təbrik edirəm. Sağ olun, növbəti efir vaxtında görüşənə dək.